Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Şuşa-Xankəndi yolunda aksiya keçirən təşkilatçıların tələbləri dəyişib. Onlar Azərbaycan ərazisinə silahların daşınmasına icazə verməyəcək. Həmçinin tələb edirlər ki, Azərbaycanın suveren torpaqlarında ölkənin bütün dövlət qurumlarının, o cümlədən Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin, Dövlət Sərhəd Xidmətinin və Dövlət Gömrük Komitəsinin ayrıca nəzarət buraxılış məntəqələri olmalıdır. Laçın istiqamətində Ermənistanla sərhəddə Dövlət Sərhəd Xidməti və Dövlət Gömrük Komitəsinin mütləq şəkildə ayrıca postları qurulmalıdır. Bu barədə Kanal 13-ə İctimai Siyasi Proseslər və Beynəlxalq Araşdırmalar Mərkəzinin sədri Samir Adıgözəlli açıqlama verib. Hər vaxtınız xeyir olsun. Artıq deməli 4-cü gününə qədəm qoyub burdakı aksiyamız və bu 4-cü günündə etiraz aksiyamız yeni mərhələyə keçir. Artıq siyasi tərəflər irəli sürülməyə başlandı. Siyasi tərəflərimiz ondan ibarətdir ki, arxada gördüyünüz Laçın dəhlizi Azərbaycan dövlətinin nəzarəti altına keçməlidir. Və konkret olaraq burada Azərbaycan Dövlət Gömrük Komitəsinin təsisatları yaradılmalıdır. Buradan keçən bütün yüklər haqqında Azərbaycan dövləti lazımi qanunlu yoxlanışlarını həyata keçirməlidir. Bundan başqa, Xan kəndində olan Arutunyan və Vardanyan cütlüyü rədd olmalıdır. Məhz bu şəxslər tərəfindən Xan kəndindəki ermənilər təhrik olunmaqdadır və bunlar sürməramları nəzarəti altında olan ərazilərdə erməni terror dəstələrinin, silahlı qruplaşmalarının aktivləşməsinə cəhd göstərirlər. Rusiya Xarici İşlər Nazirliyi Laçın dəhlizi ilə bağlı açıqlama yayıb. Nazirliyin sözçüsü Maria Zaxarova deyib ki, Rusiya Laçın dəhlizinin bağlanmasından narahatdır və Rusiya Müdafiə Nazirliyi və Rusiya Sülhməramlı kontingenti bütün bu günlər ərzində vəziyyətin deskalasiyası üçün fəal iş aparır. Zaxarova deyib ki, yaxın gələcəkdə tam hüquqlu nəqliyyat əlaqələrini bərpa etməyi səbirsizliklə gözləyirlər. Ermənistan kivləri Ermənistan Müdafiə Nazirliyinə istinadən Azərbaycanlı sərhədçilərin ermənilərin mövqeyinə atəş açması ilə bağlı xəbər yayıb. Azərbaycan Dövlət Sərhəd Xidməti Mətbuat Mərkəzindən isə məlumatı təkzib ediblər. Məlumatda deyilir ki, dekabrın 15-i saat 1:10 radələrində Desyaxanın sərhəd qoşunlarının Zəngilan rayonunun Köylü Qışlaq və Rəzlərə yaşayış məntəqələri istiqamətində yerləşən bölmələrinin Güya qarşı tərəfin Qafan rayonunun Kilsə kənd yaşayış məntəqəsi istiqamətindəki mövqelərinə atəş açması barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumat həqiqətə uyğun deyil. Bu yalan məlumatı qəti olaraq təkzib edir və bu dezinformasiyanın Ermənistan Müdafiə Nazirliyinin növbəti təxribatı olduğunu bildiririk. Azərbaycan ordusuna atəşkəsi pozmaqda ittiham edən Ermənistan elə özü dekabrın 14-ü saat 17:50 radələrindən saat 22:45 radələrinə dək Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Basarkeşər rayonunun aşağı Şorca, yuxarı Şorca, Görus rayonunun burun yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yerlicə, Zəylik, Laçın rayonunun Əhmədli yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Müdafiə Nazirliyinin verdiyi məlumatda deyilir ki, bundan başqa dekabrın 15-i saat 08:15-də Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Xocavənd rayonu istiqamətində yerləşən mövqeyləri də atıcı silahlardan atəşə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb deyə Nazirliyin mətbuat xidmətindən bildirilib.
Bakı-Quba yolunda mikroavtobusla tır toquşub, hadisə nəticəsində 6 nəfər həyatını itirib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, hadisə Bakı-Quba yolunun 98-ci kilometrliyində Siyəzən rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Baş Dövlət Yol Polisi İdarəsi qəzanın necə baş verdiyini açıqlayıb. İdarənin əməkdaşı polis leytenantı Elvin Hacıyev hadisənin bugün səhər saat 10 radələrində Bakı-Quba-Rusiya dövlət sərhədli avtomobil yolunun Siyəzən rayonu ərazisindən keçən hissəsində qeydə alındığını bildirib. Belə ki, Qubadəliyev Nəsimi Əli Muxtaroğlunun idarə etdiyi Mercedes Viano markalı 10VY933 dövlət qeydiyyat nişanlı sərnişin avtomobili ilə əks istiqamətdən gələn Göyçəliyev Şaiq Məmmədoğlunun idarə etdiyi DAF markalı 99BG262 dövlət qeydiyyat nişanlı yük avtomobili toqquşub. Nəticədə Mercedes Viano'nun sürücüsü və 5 sərnişin hadisə yerində həyatını itirib. Tır sürücüsü isə xəsarət alaraq Siyəzən Regional Müalicə Diagnostika Mərkəzinə çatdırılıb. Hadisə yerinə polis əməkdaşları cəlb edilib və xilas etmə tədbirləri görülür. Faktla bağlı araşdırma aparılır. Dekabrın 14-ü saat 18 radələrində Kəlbəcər rayonunda 8 nəfər şəxs minaya düşüb. Məlumatı Kəlbəcər Hərbi Prokurorluğu yayıb. Hadisə Kəlbəcər rayonunun Çıraq kəndində baş verib. İlkin araşdırmalarla müəyyən olunub ki, təmir tikinti işləri ilə məşğul olan şirkətin 4 nəfər əməkdaşı və 4 hərbi qulluqçu Kəlbəcər rayonunun Çıraq kəndi ərazisində piyada əleyhinə minaya düşüb. Hadisə nəticəsində 1 nəfər hərbi qulluqçu şəhid olub, 7 nəfər isə xəstəxanalara yerləşdiriliblər. Türkiyə Naxçıvan Muxtar Respublikasına yeni baş konsul təyin edib. Bununla bağlı müvafiq sərəncam imzalanıb. Sərəncam əsasən Asip Kaya Türkiyənin Naxçıvan Muxtar Respublikasındakı baş konsulu təyin olunub. Diplomat bugündən vəzifəsinin icrasına başlayıb. Bu arada Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbovun da uzun müddətli məzuniyyətə göndərildiyi deyilir. Məlumatlara görə Talıbovun hazırda harda olduğu və Naxçıvana nə zaman qayıdacağı bəlli deyil. Maraq doğuran məqamlardan birisi odur ki, Vasif Talıbov 27 ildən sonra ilk dəfədir ki, məzuniyyətə çıxıb. Deyilənlərə görə hətta o bazar günləri belə öz iş kabinetində olub. Eyni zamanda iddia olunur ki, Vasif Talıbov yaxın zamanda Bakıda istifa qərarını açıqlayacaq. Bəzi təhlilçilər bunu Vasif Talıbovun Naxçıvanın faktiki idarəçiliyindən uzaqlaşmasına hazırlıq kimi qiymətləndirirlər. Onların fikrincə, yaxın vaxtlarda Prezidentin Naxçıvan Muxtar Respublikası üzrə xüsusi nümayəndəsinin təyin olunacağı gözlənilir. Bu təyinatla Vasif Talıbov faktiki olaraq Muxtar Respublikanın idarəçiliyindən uzaqlaşdırılmış olacaq. Xaricdə təhsil alanlar ölkəyə mənfi xüsusiyyətlər gətirirlər. Bu fikirləri dövlət ümumi təhsil müəssisələrində işləyən təhsil verənlərin sertifikatlaşdırılması mövzusunda keçirilən ictimai dinləmədə deputat Siyavuş Novruzov deyib. Deputat bildirib ki, Azərbaycanda 200 bal toplaya bilməyənlər xaricdə pul verib diplom alırlar və bütün strukturlarda onlar xaricdə oxuyub deyə işə götürürlər. Yerli universitetləri bitirənlər isə işsiz qalırlar. Novruzov bildirib ki, öz kadrlarımızı yetişdirmək, təhsili inkişaf etdirmək lazımdır. Xaricdə təhsil alanlar ölkəyə qayıdanda özləri ilə yeni əqidə, psixologiya, adət-ənənə və mənfi xüsusiyyətlər gətirirlər və bu da dövlətçiliyimizi körlüyür deyə deputat bildirib. Nigeriyada Müsəlman Birliyi Hərəkatının üzvlərinə və təşkilatın lideri Talih Bağırzadəyə qarşı dəstək aksiyası keçirilib. Baş studiyanın məlumatına görə, Abuca Milli Məclisində keçirilən mitingdə İslam Hərəkatı Akademik Forumunun milli katibi Abdullah Musa iştirak edib və o deyib ki, Azərbaycan hökuməti bu inanclı şəxsləri qeyri-qanuni gedişərsiz təqib edir. Ona görə də hər bir müsəlman tiranlıq və zülmə qarşı durmalıdır. Daha sonra o əlavə edib ki, mitingin mahiyyəti Azərbaycandakı bacı və qardaşlarımıza, xüsusən də onların lideri Hacı Talih Bağırzadəyə həmrəy olduğumuzu göstərməkdir. Biz bu fürsətdən istifadə edərək onları dərhal azad etməyə çağırırıq deyə Nigeriya İslami Hərəkatının digər üzvü Bala Həsən Bauci deyib. Daha sonra nümayişdə Amerikaya ölüm, İsrailə ölüm şüarları səsləndirilib.
Bənzər etiraz aksiyaları Kanu əyalətində də keçirilib. Aksiya iştirakçıları əllərində Talib Bağırzadənin foto şəkillərini tutaraq həmrəylik nitqi söyləyiblər. Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili'nin yeni video görüntüləri yayılıb. Səhhətinin pisləşməsi ilə əlaqədar Viva Med klinikasına yerləşdirilən sabiq prezidentin kadrlarını ilə həmin klinika yayıb. Kadrlarda Saakashvili tez-tez özündən çıxıb ətrafdakılara gəzəblənib. Onun eyni zamanda həddindən artıq kilo verməsi də diqqətləri özünə çəkib. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdıraraq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə dekabrın 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Şimal qərb küləyə əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 5-8, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civəsini təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə qar yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-7, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.